Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Ermənistan Silahlı Qüvvələri Tovuzdakı mövqelərimizi ateşə tutub. Müdafiə Nazirliyinə verilən məlumata görə, Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 13-ü saat 23:05-də Berd rayonunun Çinari kəndi ərazisində yerləşən mövqelərindən Tovuz rayonunun Muncuqlu kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan ateşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur, hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Həmçinin dünən saat 16:25-dən 20:30-adək Ermənistan Silahlı Qüvvələrinin bölmələri vaxtaşırı olaraq Kəlbəcər rayonunun İsti su və Yuxarı Ayram Gədəbəyi rayonunun Qalakənd qəsəbələri istiqamətində Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan ateşə tutub. Avqustun 20-sində İmişli rayonunun keçmiş icra başçısı William Hacivin məhkəmə prosesi başlayacaq. Məhkəmə Bakı Ağır Cinayətlər Məhkəməsində Azər Paşıyevin sədirliyi ilə keçiriləcək. William Hacivin cinayət işində zərər çəkmişlər də məlum olub. Belə ki, onlar Dost İş Mərkəzi MMC, İmişli rayon Mərkəzi Xəstəxanası Publik Hüquqi Şəxsi, İmişli rayon İcra Hakimiyyəti Başçısı Aparatının Memarlıq və Tikinti Şöbəsi və Kürdəmir Regional Mədəniyyət İdarəsi. Xatırladaq ki, İmişli rayon icra hakimiyyətinin sabiq başçısı William Hacivin icra hakimiyyətinin sərəncamında olan vəsaitlərin sosial yardım adı altında bir hissəsini ələ keçirməsini eləcə də ölkə ərazisində xüsusi karantin rejiminin tələblərinin pozulması ilə sərbəst hərəkət etmək üçün bəzi vətəndaşlara saxta arayışların verilməsini tapşırılmasına, vəzifə səlahiyyətlərindən sui istifadə etməklə mənimsənilən pul vəsaitlərini sahibliyində olan yaşayış evində qəbul etdiyinə əsaslı şübhələr müəyyən olunub. Biləsivər rayonunda dəhşətli hadisə baş verib. Belə ki, rayonun İsmətli kənd sakini Güllər İmamzadə 1 yaşlı övladı Polad İmamzadəni su kanalına atıb. Nəticədə uşaq suda boğularaq dünyasını dəyişib. Qaynarinfonun əldə etdiyi məlumata görə 1 yaşlı uşağı ilə birlikdə özünü kanala ataraq intihar etmək istəyən ana ailədə davamlı zorakılıq görüb. Bu səbəbdən də o intihar etmək qərarına gəlib. Avqustun 14-də saat 7 radələrində rayonun İsmətli kənd ərazisindən keçən su kanalına intihar etmək məqsədi ilə özünü və oğlunu atıb. Nəticədə oğlu suda boğularaq dünyasını dəyişib. Gülər isə kənd sakinləri tərəfindən xilas edilib. Faktla bağlı Biləsivar rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə və özünü öldürmə həddinə çatdırma maddələri ilə cinayət işi başlanılıb. Gülər İmanzadə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda istintaq davam edir. Ağdam şəhəri daxil olmaqla Ağdam rayonunun işğaldan azad edilmiş hissəsində Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyi Ağdam şəhərinin gerbinin hazırlanması ilə bağlı elan yayıb. Elanda deyilir ki, Ağdam rayonunun işğaldan azad edilmiş hissəsində bərpa və yenidən qurma işlərinin müəyyən edilmiş hədəflərə uyğun olaraq həyata keçirilməsini təmin etmək məqsədi ilə görülən tədbirlər çərçivəsində Ağdam şəhərinin gerbinin hazırlanmasının olduqca mühüm əhəmiyyəti var. Bunun nəzərə alaraq Ağdam rayonunun işğaldan azad edilmiş hissəsində Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyi olaraq əziz vətəndaşlarımızı və dünya azərbaycanlılarını bu işdə bizə dəstək olmağa çağırırıq. Azərbaycan Respublikasının bütün vətəndaşları və dünya azərbaycanlıları Ağdam şəhərinin gerbinin təklif etdikləri layihələrini 2021-ci il sentyabrın 15-inədək ağdam@altdanxatpa.gov.az elektron poçt ünvanına göndərə bilərlər. Gerbin hazırlanması ilə bağlı tələblər isə bunlardır. Gerb hazırlanarkən Ağdamın Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Qarabağa aid olması, şəhər və rayonun uzaq keçmişi, yaxın tarixi hadisələri, mədəni xüsusiyyətləri göstərilməli və heraldikanın tələblərinə uyğun tərtib edilməlidir. Layihə təklifləri 2021-ci il 11 sentyabr tarixindən gecə olmayaraq e-mail ünvanına göndərilməlidir. Eskiz aşağıdakı tələblərə uyğun olaraq göndərilməlidir. Eskiz Microsoft Word
Word faylına daxil edilməlidir. Gerbin bütün elementleri, ümumi forma, rəmzi, işarə və simvollar, rənglər həmin Microsoft Word faylında yazılı şəkildə təsvir və izah edilməlidir. Eskiz müəllifinin adı, soyadı və əlaqə nömrəsi həmin Microsoft Word faylında göstərilməlidir. Elektron məktub göndərilərkən mövzu bölməsinə Ağdam gerb eskizi yazılmalıdır. Əlahiddin Ümumqoşun ordunun ön xəttə yerləşən hava hücumunda müdafiə bölmələrində taktiki xüsusi təlimlər keçirilir. Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə çətin dağlıq şəraitdə döyüş növbəçiliyi aparan zenitçilər bilik və bacarıqlarını praktiki atışlarda nümayiş etdirirlər. Müasir Ümumqoşun döyüşünün çevik dəyişən şəraiti bütün heyətdən zenit artilleriya bölmələrinin manevr qabiliyyətinin yüksək olmasını tələb edir. Bu məqsədlə, bölmələrin qısa zamanda qurğulardan hava hədəfinə ateş açaraq məhv etməsi və çətin dağlıq şəraitdə yerləşməsi məşq edilir. Təlimə cəlb olunan pilotsuz uçuş aparatlarının aşkar olunması, müşahidə və məhv edilməsi, üzrə heyətlərin bacarıqları pilotsuz uçuş aparatlarının praktiki fəaliyyəti ilə yoxlanılır. Qurğu heyətlərinin yerüstü hədəflərinə praktiki atışları ilə təlimlər davam edir. Kəlbəcərdə avtomobil qəzası zamanı həlak olan hərbi qulluqçularımız dəfn olunub. Müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Çavuş Cəfər Vanar Müstəqimoğlu ilə vida mərasimi onun ailəsinin yaşadığı Yevlax rayonu Gülövşə kəndində keçirilib. Leytenant Həsənli Eldar Müşfiqoğlu ilə isə vida mərasimi ailəsinin yaşadığı Mingəçevir şəhərində keçirilib. Mərasimdə zabitin yaxınları, ictimaiyyət nümayəndələr və şəhər sakinləri iştirak ediblər. Vida mərasimindən sonra Eldar Həsənli Yevlax rayonu Salahlı kəndi qəbirstanlığında dəfn edilib. Türkiyədə Rusiyanın yanğın söndürən amfibiya təyyarəsi qəzaya uğrayıb. Bu barədə məlumatı Rusiya Müdafiə Nazirliyi yayıb. Nazirliyin verdiyi məlumata görə təyyarədə 5 Rusiya, 3 Türkiyə vətəndaşı olub. Qəzadan xilas olan olmayıb. Hazırda ərazi axtarış xilas etmə qrupu cəlb edilib. Hadisə Türkiyənin Kahramanmaraş şəhərində meşə yanğınlarının söndürülməsi tədbirləri zamanı baş verib. Uzun sürən meşə yanğınlarından sonra bu dəfə Türkiyəni sel öz cənginə aldı. Türkiyənin Qaradəniz sahillərində yerləşən Kastamonu, Bartın və Sinop şəhərlərində leysan yağışları nəticəsində sel fəlakəti yaranıb. Geniş miqyaslı dağıntılar baş verib, şəhərlərə böyük ziyan dəyib. Türkiyədə təbii fəlakət bölgəsində insan tələfatı da artır. Ülkənin rəsmi qurumları Kastamonuda 36, Sinopda 7, Bartında 1 nəfərin daşqı nəticəsində həyatını itirdiyini bildirib. Avqustun 9-da Ermənistanın keçmiş prezidenti və Qarabağ separatçılarının liderlərindən biri Serj Sarkisyan gizli şəkildə Qarabağa səfər edib. Turan İnformasiya Agentliyinin yaydığı məlumata görə o yerli sakinlərin izdihamında itib və Rus sülh məramlarının müşahidi ilə Xocavənd rayonunda Amaras Manastır kompleksini ziyarət edib. Həmin gün o Qarabağdan qayıdıb. Bütün bunlar yalnız bugün avqustun 14-də Sarkisyanın özünün Facebook səhifəsindən şəkillər dərc edən erməni mediasının xəbərlərindən məlum olub. Maraqlıdır ki, Sarkisyan gizli səfəri barədə bir neçə gün sonra elan edib. Görünür, Azərbaycan tərəfinin hansısa hərəkətindən qorxub. O, həmçinin Qarabağın erməni əhalisi ilə də hər hansı görüş keçirməyib. Bu səfərdə onu separatçıların keçmiş lideri Bako Sakyan, Təhlükəsizlik Şurasının rəhbəri Vitali Balasanyan, eləcə də separatçıların iki keçmiş hərbi lideri Nasakyan və Karapetyan müşahidə ediblər. Belə görünür ki, Rus sülh məramlıları Sarkisyanın səfərinə heç cür mane olmayıblar. Və
Ve sonda sabaha olan havakta məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqust ayının 15-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 25-27, gündüz 33-37 dərəcə isti. Bakıda gecə 25-27, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70, gündüz 30-35% təşkil edəcək. Abşeron çimərliklərində şimal şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində 28-29 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə avqustun 15-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteosas insanlar üçün əsasən əlverişli olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-27, gündüz 35-40 dərəcə isti. Dağlarda gecə 15-20, gündüz 25-30 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.